Bu addımı Azərbaycanlıların və ermənilərin sülh içində yaşamalı olduqlarını anladığım üçün attım. Məni təşviq edən hazırda baş verənlər və gözlənilənlər oldu. Yəni, Qarabağ tamamilə Azərbaycanın nəzarətinə keçdikdə, orada erməni əhalinin yaşamağı məsələsi qaldırılacaq. Mən öz timsalımda göstərmək istəyirəm ki, burada qorxulu heç nə yoxdur. Azərbaycanlılarla birlikdə yaşamaq olar. Bu mənim öz şəxsi təşəbbüsüm idi. Bəs mən nə gözləyirəm? Öz müraciətimdə dediklərimi. Mən ümid edirəm ki, mənə Azərbaycan vətəndaşlığı və Xankəndidə yaşayıb işləmək imkanı veriləcək.